Big Ağız. ...555 rəqəmini SMS-lə 6088-ə göndər və bu parçanı zəngimsəl olaraq istifadə et. ...555 rəqəmini SMS-lə 6088-ə göndər və bu parçanı zəngimsəl olaraq istifadə et. ...555 rəqəmini SMS-lə 6088-ə göndər və bu parçanı zəngimsəl olaraq istifadə et.
555 rəqəmini SMS-inə 6088-ə göndər və bu parçanı zəngimsəl olaraq istifadə et. rəqəmini SMS-inə 6088-ə göndər və bu parçanı zəngimsəl olaraq istifadə et.